Salam dostlar, necəsiz? İnşallah yaxşısınız. Biz də şükür yaxşıyıq. Əslində, açılış eləməyə də çəkindim bir tərəfdən. Dedim, açacağım və yoxa çıxacağım. Önlər istəyirəm bir yaxşı təmizlik işi görəm, bir qəşək təmizləyəm evləri, bu pəncərələri yuyam. Pəncərələrin eşik tərəfdən baxım görüm, hörümçək yuvası mı var, nə var bu, pəncərələr açılanda mı, yəni pəncərələrin setqası var, yenə də o setqalarından, aralarından 100% girir. Bir də mən hər dəfə pəncərəni açıb, burada setqanı açıb, güllərə su tökürəm. Güllər beləsə də, belə bitki falan olan yerlərə çox yığılırlar. Ona görə buraları da ona görə təmizləyəcəm. Dedim, bir dərdinlə təmizliyə eləyim, xalçalarımı yığışdıracağım, xalçalarımı istəyirəm, gedim, yuyam. Burada bir dənə yox, yəni moykalar var, biri var kiməsə verirsən yuyur, bir də var özün yuyursan. O orada özüm gedib keçəndə yumuşdum, gəşə tərtəmiz adam ürəyinə yatır, çünki verirsən, yəni burada Azərbaycan kimi, Türkiyə kimi belə iminli xalça yuyan yerləri yoxdur. Xalça ximiçski var, onu bir dəfə çoxdan, o birisi evdə başqa, o birisi xalçama ona çağırmışdıq, gəlmişdi evdə plisosla, yəni moş plisosla, ximya ilə yumuşdu və bütün sirki altına vermişdi, rəngi falan dəyişmişdi, yəni o da xoşuma gəlməmişdi. Ona görə də burada verilib yuyulan, nəsə belə bir şeylər heç bir yaxşı deyil, ən yaxşısı özüm qaydası, qəşə oranı yuyuram, su ilə aparmam. Orada xalçalarımı tərtəmiz, inşallah səhər istəyirəm. Orxan özünü yaxşı istəyirəsə, bəlkə gelib yuyaram. Ya da birisi gündə falan. Çünki hərdən artıq hava yaxşı istidi, tezdə quruyacaq. İndi ona görə xalçaları da yığışdıracaq. Bir yəşək dərindən belə təmizliyə eləyəcəm. Böyün bütün günümü inşallah gücüm çatdığa qədər təmizliyə vermək istəyirəm. Birinci də bizim otaqdan başlamaq istəyirəm. Ən belə tez qutaran yer oradır. Onu əldən çıxardım, sonra da keçim bu birisi yerlərə. Mən pərdələri də söktüm. Pərdələri də sökməyə qərar verdim. Həqiqətən də yaxşı söktüm. Sökəndə toz belə qalxdı. O pəncərələr açıq, böyürlərdən belə içində qəşəng nə külək var. Hamısı tozlar dolub pərdənin üstünə. Onu demək hamısını sökəcəm, hamısını yuyacam. Ay. Elə. Pasteliyə dəyişməyəcəm. İki gün bundan qabaq dəyişmişəm. Ay, Allah başlayaq. Belə isti də məni elə əzib, elə halsız eləyim ki, belə halım yoxdur əslində. Salam. Salam. Biraz bu otağın gözəl görkəmini göstərim. Çox deyirdilər. Prestanovka yerini dəyişdi, bir otaqda bir dəyişdi ilə. Götürdüm o tərəfdən, bu tərəfə çəkdim biraz. Biraz dəyişdi. Buralar hər yer dağılıb. Şüşələri sildim. Hörümçəklərdən danışmaq istəyirəm sizə. Hörümçəklərin yuvalarını tapdım. Baxın, o silikon altında bir balaca deşik var. Bir də o yuxarıda bir balaca deşik var. Baxın, ondan hörümçək çıxır. Şeydir. Sıxırtdım şüşəsilə, oradan bir dənə yekəsi qaçdı, getdi. Hə, bir də burada var. Burada da, yəni yuxarıda, hə, yuxarıda çox belə balaca, çat kimi bir şeydir. Ona çıxıl-çıxıl balaları çıxdı. Yəni, deməyim odur, tapmışam yuvalarını. Amma bilmirəm onları, mən onların deşiklərini tuta bilmərəm. Həm çətindir şüşə silməyə, hələ şey eləyirəm, silirəm ancağını. Yıxılıb oradan ölsəm, ölsəm heç, ölməsəm də Orxan öldürəcək məni ki, sən istəyirəm ki, şüyə çıxma. Baxın, baxın, bu yayın da cücüləri falan əl çəkmir ki, bax, bir dəqiqə açıq qoydum şüşəni. Bizdə bura ən az açılan deyil şüşəsi. Setqası pasta heç vaxt açılmır, yəni pəncərədə uşaqlarını tutan səhər-səhər bir havalandıraram, ilk yox. Haradan gəlib orada girirlər, başını çıxır. Bəlkə indi başqa yerdən də gəlirlər, tək oradan gəlmirlər. Yaşırız, zariyyatqam ölür, amma girdim bura. Bana da ideallarını satdım indi.
Xalçasını sosluyup götürüp başlayacağım, ama birinci balkonu başlayacağım. Balkonu deyelim ki, balkona her dakika bir şey yiyip sərirəm. Bizim otağın kovrikini, tuvalet, hamam kovriklerini yudumsa, yani şeyler yuyulubdur, kovrikler. O perdelerde yuyup sıraz asıram yani. Ama yine de uşağın otağında verilerim. Burada. Ama bunu da bura koydum. Bilmem perdeye ne tasacağım. Bunlar bura durdursa. Bir orası kaldı. Biraz yığcanlaştı. Ben kofi içiyorum. Stol da götürülecek. Yani ki şey, perde sereb asacağım. Bana göre durup. Ay, halım karşı bir şey. Kuhmaya koçu şey satmaya. Hal satmaya. Mən hala kurtarmamışam. O demek değil. Uşaqlar acımışdı. Saat neçədi? Üçün yarısıdır. Mən aslında gözlürdüm. Evimi heç olmasa zal təmiz kurtarım. Sonra gəlim yiyeyim. Onda uşaqlar da acdı. Ay, seyir dedim. Pomidor xeyir saat doğradı. Çörek doğrayıb. Ay, kız, ne kim açmırsan sen? Ayın önce pomidor xeyir çörek yiyeyim. Şeydi. Kızlarım, yiyek. Sonra gelip bana vereyim. Zalın şişelerini sildim. Balkonu təmizlədim. Bir sos duyup, xalçan falan yarıştırmışam. Böyle baxanda yarılamışam zalı. Bir dana kuxna zalım. Ama kuxnanın dedim, çox şey var. Yorulub oralardan çox yeri saxlamaqdansa dedim, bütün otu her yeri eləyim. Qalsa heç olmasa zal qalsın. Baxacağım. Çünkü yesem de laf yorgun, onu çıxacağım bize. Bilirəm ki, heç iş görməyim gəlməyəcək. Ama bu görəkdə. Bəlkə əksinə oldu, güç topladım özümə. Hər yer, hər yerdə mən kofe içirəm. Dedim bir şey eləyim. Buralar plüsoslardan pərdən falan attım yürümağa. Şeydi, bizim otağın, bizim otağın, zalın da pərdəsi tülü yuyuldu, üstü qaldı. Şeydi, dedim kofem için. Ondan sonra başlayayım, yavaş yavaş eləyim ki, çox tələsməyim. Biraz energiyam da özünə gəlsin. Kuxnam, mebellərini də siləcəm, hamısını bir yerdə. Otaq otaq eləyəndə həqiqətən də çox asan da olur, rahat olur adama. Otaq otaq eləyirsən, çıxırsan, məsələn, olan pərdələri bir tərəf eləyib belə qutarınca pərdə yuyulur. Elə çıxanda da pərdə asırsan, çıxırsan, fişan. Çox rahatdır. Adiyallar falan yuyuldu, sarıldı. Belə. Ay. Bunlar da bir ton yuruşka yığdılar atmağa. Yenə də bir yenə şey doludur. Qab yenə. Nə qədər o qab elə bərəkətlidir ki. Bir dolu boşaldırsan elə dolur. Plaşatka aparacaq, uşaqlar oynasın. Hə, dedim özü bir də atmayaq. Bu ki, plaşatka da qoyaq, uşaqlar oynayar. Oh, dərlədi. Bizim otağın kondisionerini vurmuşdum, indi onu söndürdüm. Buralarda pəncərələri açmaq istəmirəm. Bir şey? Ayın mənə nəsə belə şişləyirdi. Məktub yazıb sənə. Zayka otlar yeşil. Yeşilində içində yox. Elə oldu da, yəkin. İçim başlayamay. Yoxsa çox tutsam təmbərləşəcəm. Eşi yadıram. Yox, sonra yoxsa. Tez çıxın. Bunlar bir həyata geçsinler. Mən sizi öpüm. Bu ortaqdan ol. Mən sizi öpüm. Başlamakta gene. Çok akam. Kalyas kalsın. Salam. Koftanı sen sal. Şeye. Şort giresine. Gözlüyor. Şu da eve girende yerden çıkmasına koymayız eve. Kapının ağzında koy, yüzsün sonra teçerlerine.
Hələ onu da artsaq lap yaxşı olarayam. Sən onu yeyə çalmısan. Bir dəqiqə çıxacaq. Bilmirəm mən zor dolağına salmışam bu yerə. Belə gələr. Mama, abağda mən uşaqları növbəz içəlim. Mən sizə mağazında demişdim, bu kolyaskanı alın. Siz hə, hələ biz bunu atamaq ata bilmirik. Sən istəyirsən ikincisini də alasan. Uşaq kolyaskaları da bu beləcə iğuruşka. İnanırsınız ki, böyük uşaq kolyaskasına, yəni həqiqi kolyaskalarının qiyməti ilə faktiki bərabərdir. Yəni, ulaq bahalılarından demirəm, bu normal bir gündəlik sürmək üçün kolyaska al, onlar da onun qiyməti ilə birdir. Mən deyirsən, mən bir dəfə kolyaskalarında, fevralda mən alıcı etmişdim məsələyini kolyaskaya, oynamaq kolyaskanı, onda iki dənə üzrən çıxın, Orada uşağı olur, sidiyyət, yarışat, belə kresosu var. Əmə var idi, bundan qabaq çək elə idi, ayqa. Nə? Kolyaska. Bizdə yenə var idi, kolyaska. Sənin də var idi, elə kolyaska. Sonra ayağın da var idi, elə kolyaska. Balaza. Versin. Sonra da bu. Verin bana, verin bu mamuruşkamdır. Şöyle bakar, sen zamanı onda zulüm verersen de ta. Ta o iğruşkaları hamma burnundan getirersen ki mənim nasıl deyilsin mənim de. Mən çok hele uşaq çevirmiştim. Mutfadan hoş değil, ne kaçırmıyor? Sen hiç daha, sen ile fakılsan. Hiç neyini hiç kese bilmezsin. O şortu gündə sən düşür dəyən. Şo, hə, paka. Cən ort istəyəlir. Ay, Allah, bu qızı mənə öldürəcək. Paka. Paka. Şiyalı. Paka, sənə də. Bunu da giyinmiyormuş ya. Кстати, bununla plaja getmək olmadı. Sudan çıxanda giyinmişsin, çox qıçılı deyil. Şöv, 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 get. Ayağın orada yoruşkaları indi salacaq. Pavaşatqadan şirə getməyin, hə? Vlogu tamamını sizi qapıdan yola salmağa oldu. Davay, hələlik, paka. So, tamam vlog. Mən bugün sizlə qaçan çıxıram. So. Qapıların üstünü yaşdırıram. Xalı denk üstünü tərəfəni götdüm. Bu mənə pay veriblər. Özbək tərəkasıdır. Yəni, bizim Azərbaycana aid bir hədiyə almaq istəyib, o da tapıb özbək şeyi alıbdır. Şəhəşib, şimdi müsəlmanıq da nəysə, sözüm onda deyil, çox böyükdür. Yəni, qəşəkdir, bəzən bəzi şeylərə hə, ortaya qoymağa düzdür, son yarısını tutur, bir iki dəfə işlətmişəm. Hədinin artıq çox yeçə buluddur. Bu, mənim heç bir şqafımın içində girmir. Ona görə də mən məcbur heç sən xoşlanmıram belə xalı deyinkin üstündə, şqafın üstündə belə qoymağa qal falan. Amma bir dənə məcbur bunu belə də qoymuram ki, belə tozlanmasın. Paketə püçürəm, qoyuram. Hər şeyin şqafın da üstünü yığışdıranda götürüb paketə atıram, başqa paketə qoyub, qoyuram oram. Niyə, çıxartdım bunu. Bilmirəm, hara qoyum. Əslində, mən burada... Buradakı şqafa bəlkə də girər əslində, qoymaq olar. Orada da bir şeylə... Aa, mən tapdım yer. Bir dəqiqə görüm. Aa, burada bir yer eləyim, görüm. Buraya olar, burada. Bəlkə yaxşı olar. Çünki heç istəmirəm. Orada durur, paketdə falan. Aa,
Neyse, az kalırım ki tolayam bu kapı. Bura tapdım, koydum. Orada bir meyve sitkası var, onun üstüne koydum. Çörek kabında böyle eline, uzunla koymuştum, şimdi eline koydum. Yer oldu böyle. Dursun burada. Haldeyin üstünde durmaktansa. Görsünüz ki, çoktan da təmizlənmir. Bozlanıb. Nəhayət final. Son. Tərtəmiz oldu. Bu yuxarıları çoxdan idi. Çıxmırdım, ona biraz tozlanmışdı. Elə hər dəfə, yəni bu aşağıları bir iki dəfə təm eləmişdim. Sonra həm aşağıda, həm yuxarıda bu şkafların üzərinə üstə çıxmamışdım. Yəni bir dəfə eləmək istəyirdim, nəsə oldu, yarım çıx qaldı. Sonra da həvəsdən düşdüm. Məndə də bir xasiyyət var, həvəsdən düşdümsə geri bir neçə vaxt gözləyəm, özümə gələm. Mən sizə maqnitləri yapışdırım, amma buraxdım bunu. Məhsud Grozny tanış gətiribdi, hədiyə gətiribdi. Dünən də veribdi. Elə qoyum. Məhsud. Qızlarımın şəkli. Bu qədər. Hədələrim də fişo. Astım, bağlamadım hələ ki. Şey olsun, qurusun. Sonra mən də gedim. İndi gedim uşaq. Elə geçə dəydi yorğunluğuma. Oy, o çölə bacı istirahət adı ilə gedirik ki, oy, oranın yorğunluğundan min qat yaxşıdır. Orada həm yorulursan, gəlirsən, hər yer dağılmış, ev qalır. Amma indi hər yer təmiz. Mən dincəldim. İndi geçə rahat-rahat otura bilərəm. Çoxdan idi belə ürəkyatın təmizliyi eləmirdim. Elə evlərsi süpür, onu elə, bunu elə pis yox. Nəsə elə bir evə alq atmırdım. İndi hər yerə bir dənə əlimin dəymədiyi yer, divanın altı, zalda onu da bir dəhə qırmışam. Uşaqlarınızı baxmaqda tək ürtəli o tərəfə, bu tərəfə yarıdan elə bir ki, qırılıb bölünübdə. Yəni, üç hissədən birləşən bir hissəsi bölünüb, aralanıbdır. Onu tərpətmədim, televizor şqafını tərpətmədim, onu tərpətmədim, deyirəm, canım dərdindən, onu da tərpətmədim, o da qırdılar başıma tökülər. Şu, bir də məlum bizim spalinə kravatı, o da tərpənməz heç vaxt yerindən. Yəni, altını tərpətmədim, şeylər bir onlardı, hamısı, uşaqların da kravatı falan, onun yerini də dəyişdim. Hər şey yaxşı oldu. Belə. Ay, siz zəhmişdim. Ayın gəldi, gəldilər. Çox istəyirdim o kalyaska artılsın o yana. Ayağı qırılmışdı. Deyir, mən bu nətə gətirmək, dedim gətirmək, laf yaxşı aparat. Onu da ayan gəldi, Aysel dedi ki, sən apar. İstəmədi getmək işə. Aysel də getdi, dedi, bir yarım saat oyun gəlim. Dedi, yarım saat tamam olubdu. Çağırdım. Ay, elə rahatlamışam, elə rahatlamışam. İndi də uşaqlara biraz makaron qaynadacaq. Allah bu makaronu, mənim bax, fikirləşəni, çıxadanı, zanı sağ dəyir, 100% çoxdanan ölüb dəyir deyə qalmayıb. Allah rəhmət eləsin. Çox can qutaran şeydir. Elə beləsə, iş falan da görəndə lap can qutarır. İndi 8-in yarısıdır, 8-in yarısıdır axşam. Mən hələ indi qutarmışam. Su qaynana kimi çirdim. Şüyürsən? Kondisiyonu vurmuşam. Ayağım bürətdələm, pərdələrə. Pərdələr hələ yığmamışam. Biraz qurusam. Məncə, indiyə qalmıyor. Yox, yəhnəndə. O qalındı deyə. Biraz da kondisiyonu işləyir. Yəqin ona görə şeyləməyirdi. Evdən şeyin, kondisiyonerin qoxusu gəlir. Yəni, Ruslar da nəmə axı, nə tapırlar, buna kondisioner deyirlər. Yumuşadıcı bu, yumuş, Lenor. Buna kondisioner niyə deyirlər, baxın çıxma. Nəysə, Lenorun izi gəlir. Gecək, oy, burada
da keşik görsən. Elə qərar verdim ki, bura belə keşik xoşuma gəldi nəsə. Görünüş burada elə sonlandırım videomu. Bilmirəm nə gördünüz, nə görmədiniz, onu bilmirəm, amma inşallah sevərək, bəyənərək izlədiyiniz bir videolar, vloglar. Belə işlərimi gördüm, tərtəmiz, amma belə pol da açıq olanda səhər tezdən duracaq ki, hər yer toz, tükdür. Nəsə, onu fikirləşmək böyücü təmizliyin belə ətrini fikirləşim, çox qəşək. Belə evin ətri, havası yüngülləşdi. Nəsə, mən belə qəşək, böyünləri qəşək yoruldum. Rahat yoruldum. Amma dəydi. Nəsə, mən gedim bir istirahat edeyim. Siz də bu videonu izləyin. Sağ olun. Hələlik səhər inşallah görüşərik.